İkinci 15 sentyabrın hələ də bizdə bayram günü olmaması ayıbdır Azərbaycan dövləti adına. Yəni, həqiqətən, ben burada Azərbaycan hakimiyyətinə müraciət edirəm ki, 15 sentyabrda bayram günü eləyim. Yəni, 15 sentyabrın yükü 28 may kimidir, 18 oktyabr kimidir. Yəni, bu indiyə qədər 15 sentyabr bizdə bayram günüdür. Bu, bizim dövlətimiz adına ayıbdır. İkinci də mən bir nüans çatdırmaq istəyirəm. Bilirsiniz, məsələn, cəmiyyətimizdə biz bilirik ki, Rus yönümlü adamlar var da, bunlar özlərini gizlətmirlər və onları hamı tanıyır. Onların bəziləri vəfat edib, bəziləri sağdır və s. Amma əsər onlardan qorxmaq lazımdır. Mən burada belə deyək, bizim əsasən də bu milliyyətçi qəbli üzvlərimizə belə deyək, müraciət edirəm. Kimlərdən qorxun? Görürsünüz mü, son zamanlarda paşalara dil uzadılar. Əvvəl Bəxtiyar Paşa'ya dil uzatdı, biri çıxdı orada. Güya anti-Rus mövqeyi ilə bilinən bir adam idi, amma gəldi Bəxtiyar Paşa'ya dil uzatdı. Sonra da güya Elçi bəy Rəsulzadənin yolunun davamçısı idi. Onun yazısı yayıldı ki, Ənvər Paşa'ya, Nuru Paşa'ya dil uzatdı. Onlardan qorxun, hellərindən qorxun, o kriptolardan qorxun. O milli libasda giyinib, saxtakarlıqla, xainliqla məşğul olan kriptolardan qorxmaq lazımdır və onları cəmiyyətimizdən, ölkəmizdən təmizləmək lazımdır, onları tanımaq lazımdır. Və onlara heç bir bəraət, bəhanə yoxdur. Ay, nə bilim, bu gözəl səsi var. Mən bağışlayayım, siz xain xaindir. Xainin gözəl səsi də ola bilər, xain akademik də ola bilər, xain Nobel mükafatçısı ola bilər. Amma xain xaindir. Ona qarşı Orxan Pamuk Nobel mükafatçısı. Nə olsun? Xaindir. Təşəkkür edirəm.